Salam. Bərdə Regional Mədəniyyət İdarəsinin Mingəçevir Şəhər Fəxrəddin Qasimov adına Uşaq İncəsənət Məktəbinin müəlliməsi Bayramova İlhamə. 6-cı sinif şagirdim. Şükürlü Nigar. Salam, Məlmə. Salam, Nigar. Necəsən, qızım? Yaxşıyam, Məlmə. Siz necəsiniz? Yaxşıyam, sağ ol. Nigar, axırıncı dərsimiz hansıydı? Rebel Manager, Paralelis, Sibimal, Minor. Başlayaq dərsimizə. Baştan başla. Thank you.
Qızım, arpejoda barmaq səhvləri nə oldu? Barmaq səhvlərini düzəlt, gələn dərs belə səhvlərimiz olmasın. Yaxşı? Oldu. Gələn dərs görüşərik. Sağ ol. Sağ ol.